Başlayalım Azərbaycan qəzetindən. Azərbaycan qəzetinin bugünkü buraxılışında Respublika Prezidenti İlham Əliyevin Qazaxıstan səfəri öz əksini tapıb. Noyabrın 2-sində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Türk Dövlətləri Təşkilatının Türk əsri çağırışı altında keçirilən 10-cu yubiley zirvə görüşündə iştirak etmək üçün Qazaxıstan Respublikasına səfər edib. Bax, bu səfərin təfərrüatları ilə tanış olmaq mümkündür. Dəmir Yumruğun Polad Sipəri başlıqlı məqalədə Müzəffər Komandanın qəhrəman əsgərləri olan Daxili İşlər Orqanlarının əməkdaşları Azərbaycan ərazi bütövlüyünü və suverenliyinin təminində böyük rəşadiyyət göstərdilər. Həm 1-ci Qarabağ müharibəsində, 2-ci Qarabağ müharibəsində keçilən yollardan onların şücaətləri burada 1-ci və 3-cü səhifədə əks olunub. Xocalı soyqırımının daha bir iştirakçısı saxlanılıb. Madat Babayanın verdiyi məlumatlar üzrə artıq avar araşdırmalar aparılır. Madat Babayan 26 fevral 1992-ci ildə Azərbaycanlıların meyitlərini yığdıqları zaman Vamik Petrosyan, Şirin Şirinyan ada bax, və digər dəstə üzvlərinin tərəfindən meyitlər üzərində təhqir edici hərəkətlərin törədilməsini, bundan başqa yüzdən çox mülki Xocalı sakininin əsir düşdüyünü müşahidə etmişdir. Maraqlı bir məqalədir, bunu 5-ci səhifədə oxumaq olar. İordaniya səfiri belə qeyd edib, ölkəm Azərbaycanın haqlı mövqeyini hər zaman dəstəkləyib. Yaxın, demək ki, İordaniya səfiri son günlər yaxın şərqdə baş verənləri toxunaraq Qəzada mülki şəxslərin qoca qadın və uşaqlarının həlak olmasından təəssüflüyünü bildirib və həmçinin Prezident İlham Əliyevə etibarnaməmi təqdim edərkən Azərbaycan xalqını Qarabağdakı tarixi qələbə münasibəti ilə təbrik etdim. Ölkəm Azərbaycanın haqlı mövqeyini hər zaman dəstəkləyib. İki qardaş xalq arasında əlaqələrin inkişafında maraqlı olub deyə İordaniya səfiri bildirib. Azərbaycan qəzeti bu qədər. Aha, keçirik Xalq qəzetinə görə. Xalq qəzeti bugün nələri dərc edib? Sahibə Qafarı Vasiya siyasi partiyaları beynəlxalq konferansına həm sədri ilə görüşüb. Koreya Respublikasında rəsmi səfərdə olan Milli Məclisin sədri Sahibə xanım noyabrın 2-sində Asiya siyasi partiyalarının beynəlxalq konferansının həm sədri Çung Eyuyong ilə görüşüb. Çung Eyuyong Azərbaycana bir neçə dəfə səfər etdiyini bildirib və ölkəmiz haqqında xoş təəssüratlarını bölüşüb. O, Prezident İlham Əliyevin 2015-ci ildə keçirdiyi görüşü böyük məmnun ...unluqla xatırladı və Azərbaycanın siyasi cəhətdən sabit inkişaf yolu keçdiyini bildirib. Digər məqalə 2024-cü ilin dövlət büdcəsi layihəsi müzakirə olunub. Bu da bu müzakirədə Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında aparılıb. Komitə sədri Tahir Mirkişili iclasın gündəliyini Azərbaycan Respublikasının 2024-cü il dövlət büdcəsi haqqında Azərbaycan Respublikasının qanun layihəsinin daxil olduğunu qeyd edib və o sənədin ölkə prezidenti tərəfindən Milli Məclisə təqdim edildiyini söyləyib. Mədət Babayanın Xocalı soyqırımı ilə bağlı məlumatlarının araşdırılması ilə Xalq qəzetində də öz əksini tapır. Dövlət Təhlükəsizlik Xidmətinin mətbuat xidmətindən verilən məlumata görə 2023-cü ilin sentyabrında keçirilmiş lokal xarakterli antiterror tədbirləri nəticəsində qanunsuz silahlı birləşmələrə daxil olmaqla AKM avtomatı ilə silahlanıb Mütəşəkkil dəstə halında milli ədavət və düşmənçilik niyyəti ilə terrorçuluq əməlləri törətməkdə şübhəli bilinən Babayan Madat Arakeli Kəlbəcər rayonunun Qozlu Körpü kənd ərazisində tərk silah edilərək saxlanılıb və hazırda onun dindirilməsi həyata keçirilir. Heydər Əliyev fondunda not kitablarının təqdimatı keçirilib. Bakı Kitab Mərkəzində Heydər Əliyev fondu tərəfindən hazırlanan Azərbaycan Bəstəkarlıq Məktəbinin görkəmli nümayəndələrinin əsərlərindən ibarət not kitablarının təqdimatı olub. Buyur, növbə səndədir. Əziz dostlar, Səs qəzeti. Səs qəzetində əslində digər qəzetlərdə vurguladığımız mövzular öz əksini tapıb, təkrarçılıq olmasın deyə mən istərdim digər məqalələri keçir alaq. Misal üçün, 6-cı səhifədə əmlak mövzusu ilə bağlı aktual bir məsələyə toxunulub. Azərbaycanda yeni qaydalara əsasən qanunsuz və icazəsiz tikilən yaşayış və qeyri-yaşayış tikililərə kommunal xidmətlərin verilməsi qadağan edilib. Buna görə indi sənədi olmayan, tikintiyə icazəsi olmayan torpaqlarda ticarət obyektləri və yaşayış mənzilləri tikmək qadağandır. Bax, bu məqalədə ekspertlərin rəyləri də öz əksini tapıb. Elə həmin səhifədə çox sərt bir məqalə var. Məqalə dönər biznesi ilə bağlıdır. Məqalə müəllifi belə bir sual qoyur. Dönər biznesi, murdar ətlər bizi necə məhv edir? Sualı vurur. Ən dəhşətlisi odur ki, dönərdən zəhərlənmə faktlarının əksəriyyəti ciddi cəhdlə gizlədilir. Mətbuat sosial şəbəkələri olmasa geniş cəmiyyət xəbərsiz ola bilər bunlardan. Ona görə də yatmışların oyanmasını qida ekspertlərinin bu məsələyə və eləcə də lazım orqanların dönər biznesinə
diqqət yetirməsini çağırır, çağırış edir. Və 8-ci səhifədə cənab prezidentin bir sitatı yer alıb. Bu bizim şanlı qələbəmizin, zəfərimizin günüdür. Qalib lider hər şeyi vaxtında və məharətlə edir. 2020-ci il 8 noyabr qələbə zəfər günüdür. Bəli, biz bu böyük zəfəri düz 30 il gözlədik. Ümidlə gözlədik, həsrətlə gözlədik. Belə bir fikir var. Tarix qalibləri mühakimə etmir. Həm də bu qalib haqq işi uğrunda qələbə qazanmışsa, bəli 8 noyabrda Ali Baş Komandanımızın, Müzəffər ordumuzun və rəşadətli əskər zabitlərimizin şücaəti ilə göz bəbəyimiz Şuşadımız işğaldan azad olundu. Bax, bu məqalədə əlbəttə Şuşa ilə bağlı, işğaldan azad etdiyimiz torpaqlarımızla bağlı demək maraqlı bir məqalə var. 9-cu səhifədə isə xərçəngə qalib gələn peyvənd haqqında danışılır. Bax, bu da maraqlı mövzudur. Son dövrlərdə, xüsusən də Türkiyə, mən deyərdim, ekspertlərinin bir peyvəndi var ki, kifayət qədər artıq proqnozlara əsasən xərçəngin qabağını alır və 2030-cu ilə qədər onun satışını da genişləndirməsi anlaşılır. Bəli, sevindirici bir xəbərdir həqiqətən. İki sahil qazeti isə bugün nələri dərc edib? Sənaye zonalarında istehsalın həcmi 6,8% artıb. Qeyri-neft qaz sənayesində istehsalın artımı sənaye zonalarında fəaliyyətə müsbət təsir edir. Cari ilin 9 ayında, ötən ilin 9 ayı ilə müqayisədə sənaye zonalarında istehsalın həcmi 6,8% artıb. Qeyri-neft qaz sənaye məhsullarının ixracında sənaye zonalarının payı 23%-ə çatıb. Digər məqalə tarixi abidələr məkanı. Dohada İslam dünyasında mədəni fəaliyyətin yenilənməsinə doğru mövzusuna həsr olunmuş 12-ci konfransda 2014-cü ildə Şuşa şəhərinin İslam mədəniyyətinin paytaxta elan olunması ölkəmizə marağı daha da artacaq. Bax, bu tədbirlə bağlı geniş bir məqalə dərc olunub qazetdə. Zəfər xalqımıza çox yaraşır. Prezident İlham Əliyev bundan sonra Azərbaycan xalqı müzəffər xalq kimi əbədi yaşayacaq və bundan sonra bizim dövlətimiz qalib dövlət kimi yaşayacaq və sonda da biz mütləq qayıdacaq. Prezident İlham Əliyevin daha bir sitatı, mən əminəm ki, bugün gələcək və əminəm ki, qərbi azərbaycanlılar böyük coşku və həvəsi ilə öz doğma torpaqlarını qayıdıb orada yaşayacaqlar. Olduqca böyük stimul verən, düz deməmmi, bir sitatdır. Əziz dostlar, biz qəzetlərlə bağlı çatdıracaqlarımızı artıq təqdim etdik.